Bakı şəhər Qaradağ rayonunun Binə bazarında un vermək adlanan ərazidə yanğın baş verib. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Xüsusi Riskli Xilas Etmə Xidməti və Mülki Müdafiə Qoşunlarının müvafiq texnikası və şəxsi heyəti cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin müavini Etibar Mirzəyev, Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi Füzuli Əsədov, Qaradağ rayon polis idarəsinin rəisi və digər rəsmi şəxslər də hadisə yerinə gəlib.